Tovuz rayonu Donqarquşçu kəndinin 10 yaşlı sakini Nərmin Quliyevanı qətlə yetirməkdə təqsirləndirilən Süleymanovun məhkəməsi başlayıb. Prosesə gətirilən İlkin Süleymanovu məhkəmə binasının qarşısında yaxınları qarşılayıb. Onlar İlkinə xitabən heç nədən narahat olma, ölənə qədər arxandayıq şüarları səsləndiriblər. Buradayıq İlkin, möhkəm ol. İlkin, arxandayıq İlkin, möhkəm ol. Hamınız arxandayıq, ölənə kimi arxandayıq. Məlumat üçün bildirək ki, bir qədər öncə İlkin Süleymanovun vəkilləri onun qeyd şərtsiz günahsız olduğunu bəyan ediblər. Belə ki, təqsirləndirilən şəxsin vəkili Murtuzəli Abbasov deyib ki, müdafiə etdiyi şəxsin cinayətlə əlaqəsi yoxdur. Yəni, təqsirləndirilən şəxsin etirafı istintaq tərəfindən təzyiq altında alınıb. Təbii ki, istintaqla razılaşmırıq, ancaq istintaqın məxfiliyinin açıqlanmaması haqda akt imzaladığımız üçün təfərrüatları açıqlaya bilmərik deyə vəkil bildirib. Xatırladaq ki, Nərmin Quliyeva 21 noyabr 2019-cu ildə qonşuluqda təşkil olunan toy şənliyi zamanı yoxa çıxmışdı. Bu ilin yanvarın 6-sında onun öldürüldüyü və yaşadığı evin yaxınlığında yandırıldığı məlum olub. İlkin Süleymanov qızın meydi haqda qonşulara və polisə məlumat verən ilk şəxs olmuşdu. Daha sonra o həmin cinayətdə şübhəli bilindi və Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.2, yəni qəsdən adam öldürmə və 145, yəni qanunsuz həbs maddələri ilə ittiham edildi. Röya İsrafilova, Qəbələ TV.